Bir çox insan ağzından pis qoxu gəlməsindən əziyyət çəkir. Gəncalə.az saytı xəbər verir ki, bu problemin qarşısını təbii yolla almaq mümkündür. Bunun üçün bir çay qaşığı acı yovşan yarpağını 2 stəkan qaynar su ilə dəmləyin. 20 dəqiqə saxladıqdan sonra süzün. Onu gündə 3 dəfə yeməkdən 30 dəqiqə əvvəl Yarım istekan için təsirini kısa zaman erzinde gösterecek.